Salam, Kanal 13 Efirində mən Lamiyyə Çerpanovanın təqdimatında xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmaq və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bu arada bizi sosial media hesablarımız olan Instagram və Facebook-da izləməyi də unutmayın. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Gəncə şəhərində əməliyyat keçirib. Gəncənin keçmiş icra başçısı bir çoxlarının ölümünə və həbsinə səbəb olan Elmar Vəliyevin iki yaxın adamı saxlanılaraq hakim qarşısına çıxarılıb. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Gəncə şəhərində əməliyyat keçirib. Keçirilən əməliyyat nəticəsində Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin dönəmində Memarlıq və Şəhər Salma İdarəsinin rəisi işləmiş şəxslər Məharət Mustafayev və Əli Rüstəmli saxlanılıblar. Binəqədi rayon məhkəməsində onlar barəsində istintaq orqanının təqdimatına baxılıb. Onlar barədə Cinayət Məcəlləsinin 208-ci, 178-ci, 311-ci, 312-ci 314-cü maddələri ilə ittiham verilib. Qeyd edək ki, hər iki şəxs Elmar Vəliyevin yaxın adamları hesab olunurlar. Saatlı və Biləsivar rayonlarına yeni icra başçıları təyin olunub. Prezident bugün bununla bağlı sərəncam imzalayıb. Bugün Prezident İlham Əliyevin sərəncamı ilə Biləsivar və Saatlı rayonlarına yeni icra başçıları təyin edilib. Biləsivar rayonuna təyin edilən yeni icra başçısı Faiq Qürbətov 2018-ci ildən İctimai Televiziyanın aparat rəhbəri vəzifəsində çalışıb. O, daha əvvəl Azərbaycan Gənclər Fondu aparatının rəhbəri kimi də fəaliyyət göstərib. 2016-cı ildə Prezident İlham Əliyevin sərəncamı ilə gənclər siyasətinin həyata keçirilməsində səmərəli fəaliyyətə görə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Saatlı rayon icra başı təyin edilən Elmir Bağırov isə 1980-ci ildə Masallı rayonunda anadan olub. 1997-2001-ci illərdə Bakı Dövlət Universitetində bakalavr təhsil alıb. 2001-2003-cü illərdə Dövlət İdarəçilik Akademiyasının magistratura pilləsini bitirib. 2006-2015-ci illərdə Heydər Əliyev fondunda işləyib. 2009-cu ildən Dövlət İdarəçilik Akademiyasında elmi fəaliyyətlə məşğul olub. 2015-ci ildən Dənizkənarı Bulvar İdarəsində aparat rəhbəri vəzifəsində çalışıb. O, siyasi elmlər üzrə fəlsəfə doktorudur. Sentyabr ayında Yapon qurultayının keçiriləcəyi gözlənilir iddialara görə bu qurultayda bəzi şəxslərin tutduqları postlardan uzaqlaşdırılacağı deyilir. Sentyabr ayında Yapon keçirəcəyi qurultayda böyük dəyişikliklərin olacağı gözlənilir. Qurultayda Yapon nizamnaməsində dəyişiklik ediləcək və partiyanın idarə heyəti və siyasi şurasında illərdir ki, təmsil olunan bir çox adamlar öz postlarından uzaqlaşdırılacaq. İddialara görə Yapda sədr müavinləri Başnazirin sabiq müavini Əli Həsənov və Milli İlimlər Akademiyasının sabiq prezidenti Akif Əlizadə və idarə heyətinin üzvləri Prezident Aparatının sabiq şöbə müdiri Əli Həsənov, Başnazirin sabiq müavini Hacıbala Butalubov, Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərramov, Yeni Azərbaycan Partiyasının sədr müavini Akif Əlizadə, Prezident yanında Dövlət İdarəçilik Akademiyasında kafedra müdiri Profesor Əli Həsənov, Yeni Azərbaycan Partiyasının sədr müavini Əli Həsənov, Azərsu Tikinti Səhəmdar Cəmiyyətinin sədri Yusif Hümbətov, Dövlət Pedagoji Universitetinin kafedra müdiri Nizam Əmi Xudiyev, Milli Məclisin deputatı Eldar İbrahimov, Yeni Azərbaycan Partiyasının icra katibinin əməkdaşı Kərim Kərimov vəzifələrindən uzaqlaşacaq. Eyni zamanda siyasi şuranın üzvləri, Prezident Aparatının sabiq şöbə müdiri Fatma Abdullazadə, Başnazirin sabiq müavini Hacıbala Butalubov, Prezident Aparatının sabiq şöbə müdiri Elnur Aslanov, sabiq nazir Hüseyin Qulu Bağırov, sabiq nazir Əli Abbasov, Milli İlimlər Akademiyasının sabiq prezidenti Akif Əlizadə də öz postları ilə vidalaşacaq. İddialara görə İqtisadiyyat Naziri Mikayel Cabarov isə hakim partiyada sədr müavini postuna təyin ediləcək. Türklərin belə bir sözü var, özrü qəbahətindən də böyük. Deputat Siyavuş Novruzovun mətbuatda verdiyi açıqlamasına deyirəm. Sən demə, Siyavuş müəllimi aldadıb toya çağırıblar. Deyiblər ki, bəs mütləq ailəliklə toyda iştirak etməlisiniz. Özü də narahat olmayın, prezidentdən toyun icazəsi alınıb, hətta təbrik belə edib. Bu boyda da yalan olar,
Bu heç insafdandır. Siyavuş müəllim indi etdiyi səhvin vicdan əzabını çəkir. Hətta buna görə deputat mandatından imtina etməsə də Yeni Azərbaycan Partiyası icra katibliyi müavini vəzifəsindən istifa verib. Yəqin fikirləşib ki, çox da zilə qalxmaq lazım deyil. Deputat Siyavuş Novruzov həyat yoldaşı Azərbaycanın ambulsmanı Səbinə Əliyeva ilə bərabər Milli İlimlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak etməsinə belə aydınlıq gətirib. Biçare deputat Ramiz Mehdiyev tərəfindən aldadıldığını deyib. Deyib ki, Ramiz Mehdiyevin dəvət zəngi zamanı prezident İlham Əliyevin adını çəkdiyinə görə toyda iştirak təklifini tərəddüdsüz qəbul edib. Stat. Mən Ramiz Mehdiyevin dəvət zəngi zamanı möhtərəm prezident İlham Əliyevin adını çəkdiyinə görə toyda iştirak təklifini tərəddüdsüz qəbul etmişim və sözü gedən mərasimdə ailəlikcə iştirak etmişik. Çünki mən hər zaman ümumilli liderin layiqli davamçısı olan cənab prezidentimizə sədaqətlə xidmət etmişəm və onun yolunda hər cür mübarizəyə, hətta ölümə də getməyə hazıram. Statın sonu. Sadəcə olaraq bir şey maraqlıdır. O toyda iştirak etmək prezidentin yolunda ölümə getməyə mi bərabər idi Siyavuş müəllim üçün? Neysə. Daha sonra Siyavuş Novruzov əlavə edib ki, yalnız bir gün sonra məlum olub ki, cənab prezidentdən icazəsini almışam deyən Ramiz Mehdiyev səhv məlumat verib. Prezident İlham Əliyevin bu toy məclisindən heç xəbəri də olmayıbmış. Beləliklə də Ramiz Mehdiyev məclis üzvlərinin hamısını aldadıb. Dünən Göranboy rayonunda erməni diversiya qrupunun komandiri baş leytendant Gurgen Alberyan əsir götürülüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Avqustun 23-də saat 05:45 radələrində cəbhənin Göranboy rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin diversiya kəşfiyyat qrupu təxribat törətməyə cəhd göstərib. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Məlumata görə düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Döyüş zamanı erməni diversiya qrupunun komandiri ilkin dindirməyə görə baş leytenant Gurgin Alberyan əsir götürülüb. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepyan isə özünün Facebook səhifəsinə bildirib ki, zabit Gurgin Alberyan avqustun 22-sində saat 19:30 radələrində döyüş mövqelərini yoxlamaq üçün posta gedərkən əlverişsiz hava şəraiti səbəbindən azıb. Nazirliyin sözçüsü eyni zamanda zabitin diversiya qrupunun rəhbəri olması xəbərini də yalanlayıb. Bu arada Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun dəvəti ilə Rusiya Federasiyasının Müdafiə Naziri General Sergey Şoygu Bakıya işgüzar səfərə gələcək. Müdafiə Nazirliyinə verilən məlumata görə səfər avqustun 25-i başlayacaq. İddialara görə Şoygu beynəlxalq ordu oyunları 2020 yarışları çərçivəsində keçiriləcək Dəniz Kubokunun açılışında iştirak edəcək. Ölkədə əmisi, dayısı vəzifədə olan hər kəs at oynadır. Deputat Əhliman Əmraslanovun qardaşı oğlu kimi. Deputatın qardaşı oğlu vətəndaşdan 115.250 manat civarını qızıl zinət əşyaları götürüb və qaytarmayıb. Vətəndaşın şikayəti üzrə deputat Əhliman Əmraslanovun qardaşı oğluna cinayət işi açılıb. Deputat Əhliman Əmraslanovun qardaşı oğlu Emin Vagif oğlu Əmraslanova cinayət işi açılıb. O, təkrar dələduzluq törətməkdə, xeyli miqdarda ziyan vurmaqla dələduzluq törətməkdə və vəzifəli şəxs tərəfindən bilə-bilə qanunsuz hərəkətlər etməkdə ittiham olunur. Emin Əmraslanov barəsində hüquq mühafizə orqanlarında istintaq araşdırması başlanılıb. Xatırladaq ki, bir müddət öncə vətəndaş Tamilla Fərziyeva Emil Əmraslanov barəsində hüquq mühafizə orqanlarına şikayət etmişdi. Emin Əmraslanov ondan 115.250 manat civarında qızıl zinət əşyaları götürüb və qaytarmayıb. İddiyəyə görə Emin Əmraslanov həmin vəsaitin 30.000 manatlıq hissəsinin qarşılığında vasitəçilik xidməti təklif edərək iş görəcəyini vəd edib. Qalan böyük hissəsini isə borc kimi alaraq hər ay hissə-hissə hər dəfə 10.000 manat qaytaracağına söz verib. Loto Qulinin öldürüldüyü oteldə araşdırma aparılıb, hadisə yerində aparılan axtarış zamanı bir odlu silah və 15 patron, 2 güllə şanı, 1 giliz, 1 güllə nüvəsi, 1 tapanca, Nadir Səlifovun çantasından isə 15 patron və 1 bıçaq götürülüb.
Türkiye hüquq mühafizə orqanları Azərbaycanlı kriminal avtorisit Nadir Səlifovun qətli ilə bağlı əməliyyatlara başlayıb. Antalya Baş Polis İdarəsi Serif rayonunun Boğaz kənd mahallında Səlifovun qaldığı oteldə yaxın adamı Xan Əhmədlinski tərəfindən öldürülməsi ilə əlaqədar istintaq aparıb. Məlumata deyilir ki, Lotu Qulinin qətlində şübhəli bilinən Xanın hadisədən sonra otel dəhlizindən qaçdığı, bu zaman Lotu Qulinin mühafizəçisinin onu təqib etdiyi və qatilin otelin qarşısında nəqliyyat vasitəsinə minərək uzaqlaşdığı deyilir. Hadisə yerində aparılan axtarış zamanı bir odlu silah və 15 patron, 2 güllə şanı, 1 giliz, 1 güllə nüvəsi, 1 tapanca, Nadir Səlifovun çantasından isə 15 patron və 1 bıçaq götürülüb. İnsident yerindən qaçan Xan Əhmədlinskinin Dənizliyə doğru hərəkət etdiyi müəyyən edildikdən sonra o, Dənizli polis şöbəsinin əməkdaşları tərəfindən Azərbaycan vətəndaşı olan sürücü Əhməd Əmidli ilə birlikdə saxlanılıb. Axtarış zamanı nəqliyyat vasitəsində bir silah, 11 güllə və bir bıçaq tapılaraq götürülüb. Məlumat təmçinin bildirilir ki, Xan Əhmədlinski ayaq və belindən aldığı güllə yarası səbəbilə xəstəxanada müalicə olunub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.